Ulu Tanrı'nın adıyla. Bura İran ülkesidir. 70 milyon ahaliye, 1 milyon 600 kilometre araziye malik geniş bir ülke. Burada onlarla millet yaşayır. Fars dilinin yegane resmi dil olduğu bu məlməkətdə əhalinin yarısından çoxu türküdür. İran adlanan ölkənin mərkəzi Təbriz olan Şərqi Azərbaycan ustanında, mərkəzi Ürmiyə olan Qərbi Azərbaycan ustanında Zəncan, Ərdəbil, Qəzvin, Həmədan ustanlarında milyonlarla türk yaşayır. Ölkənin paytəxti 15 milyonluq Tehranda da əhalinin yarısı türklərdir. Müxtəlif millətlər yaşayan bu böyük şəhərdə dini əqidəsi, hətta qeyrəti belə müsəlmandan fərqlənən neçə min erməni yaşayır. Rəsmi sənədlərə görə 6 min məktəblisi olan ermənilərin ümumi sayı 20 mini keçmir. Amma onların stadionları, mədəniyyət sarayları, ruznamələri, dərgiləri, nə bilim, hər şeyləri olmaqla yanaşı, erməni uşaqlara erməni mədrəsələrində, ana dillərində dərs verilir. Bu, təbii haqdır. Amma bir millət üçün, bir qovm üçün yox, hamı üçün. Altı yedi yaşına tək öz anasının, atasının dilindən şeirlər, nəğmələr öyrənən türk balaları mədrəsəyə gedəndə təzadlı bir dünya ilə üzləşirlər. Doğrudan da bu uşaqların günahı nədir? Azərbaycanın hər köşəsində bu körpə balalar mədrəsəyə gedəndə nələr çəkirlər? Təbii ki, bu onların ölkənin qanunu əsasisi ilə təsbit olunan haqlarıdır. Bugün qərb insanının Allah bilir hansı məsələləri, düşündükləri, müşkülləri həll etmək istədikləri bir zamanda biz ibtidai haqlarımızdan danışırıq. Doğrudan da bir qərbli üçün nə qədər gülünc görünsə də bizim üçün acıdır, faciədir. Və bu faciə haqlı olaraq etiraz doğurur.
bu uşaqların, bu dilin doğrudan mı bu haqsızlığa ləyaqəti var? Belə görünür ki, bu gözəl balaların yeganə günahı onların türk olaraq dünyaya gəlməsidir. Doğrudan da türk olmaq qəbahətdirmi? Bu suala ən doğru cavabı tarix verə bilər. Tarix nə deyir? Azərbaycan türkü tarixdə hansı izləri qoydu? Xoşbəxtlikdən bu bizim üçün tarixdə qızılla yazılan səhifələrdir. Ədəbiyyat dənizinə Nizami, Füzuli, Mollana, Nəsimi, Vaqif, Sabir, Nəbati, Mirzə Cəli, Möcüz-i Şəbistəri, Hadi, Cəfər Cabbarlı, Pərvin Eksami, Hüseyn Zabit, Şəhriyar kimi duhaları biz bəxş etmədikmi? Dünyanın şifahi ədəbiyyatına Dədə Qorqud, Koroğlu, Əsli Kərəm kimi dastanları biz yaratmadıkmı? Elm dünyasına Farabi, Bəhmənyar, Biruni, İbn Sina, Yusuf Məhəmmədəliyov, Əllamə Təbatəbai, Əllamə Cəfərini, İslamşinaslıq elminə Siqqətül İslam, Şəriət Mədari, Müqəddəsi Ərdəbili kimi alimləri biz vermədikmi? Döyüş meydanlarında Babəki, Koroğlunu, Sattarxanı, Şəhid Şeyx Məhəmməd Xiyabanını, Bağırxanı, Tumrus Ananı və çoxlu ərənləri biz vermədikmi?